kadın ne kadar ağlı, intelektüel olsa da imkanlarının müəyyən həddi var. Kadın karakteri yumuşak, həssas. Eşi, bəs qutarı. Elə həssas deyə sıxışdırmışsınız da bizi bir güncə. Sən olmasan nə olar ki, Gürkə? Hə? Mənə şəhətli olar? Yoxsa mən həyatda tək qala bilmərəm sən olmasan. Bir dən feminist olarsan. Hə? Kişilər olmasa, kadınlar aciz qalır. Düş başından. Xasiyyətimi bilirsən. Geçsəm sonra daha heç vaxt. Özüm bilərsən. Dedim ki, düş, nə düş?